fırlanır. Vaxtın dermanında daş şərq uyğun oldu. Tarixi attığımız qayıtdı lüzum oldu. Dünənin həqiqəti bugün tərs yozum oldu. Niyə də yozulmasın? Axı dünya fırlanır. Çox ovladılar içimdə, çox ovları ovladım. Aşıb daşan arzumu mən artıq cilovladım. Mən atamı ötmüşəm, məni ötür evladım. Bu belə də olmalı, axı dünya fırlanır. Dünən düz sandığımı bugün əyri sanıram. Bəzən olur özümdən özüm oğurlanıram. Hər il başqa arzunun başına fırlanıram. Niyə də fırlanmıyım? Axı dünya fırlanır. Necə dönür bu devran, necə dönür bu gərdiş? Tazılarım üstünə doğuşlar da gülərmiş. Dünya bina olanda hər şey dəyişilərmiş. Dəyişməsin, neyləsin? Axı dünya fırlanır. Əbədini dünyada mən əbədi sanmadım. Bir ateşə tutuşdum, min ateşə yanmadım. Bütlər gəldi və getdi, birinə inanmadım. Niyə inanmalıyam? Axı dünya fırlanır. Fırlandıqca bu dünya yox da dönüb var olur. Quruyan çeşmələrdən sular yenə car olur. Bu dünyanın xeyri də, şəri də təkrar olur. Niyə təkrar olmasın? Axı dünya fırlanır. Min illər bu dünya beləcə fırlansa da, bir yuvanın bülbülü min budağa qonsa da, aylar, illər, fəsillər bir-birini dansa da, dəyişməzdir əqidəm, çox da dünya fırlanır. Nə qədər istəyir min o qədər fırlana, qarşıma gəl şər çıxa, gəl xeyir dıvırlana. Çar ki fələk istəyir laf dolana tərsinə, əqidəmi heç nəyə dəyişmərəm mən yenə, əqidəmi heç nəyə dəyişmərəm mən yenə.